an incident from the prophet's life. Peygəmbər sallallahu alayhi ve sellem bir dəfə Yaşə bin Tihva adında adamın üzüstə uzandığını görür. Ona yaxınlaşır və onu ayağı ilə dərtür. Həmin adam ayağa qalxıb Rasulullah'a sallallahu alayhi ve sellem bəxir. Rasulullah isə ona belə deyir: "Bu cür yatmağı Allah bəyənmir. Lakin əksər insanlar üzüstə yatmağı sevirlər. Halbuki İslamdakı etiketlərə görə Bu cür yatmaq düzgün deyil. Xatırlayıram, bir dəfə İslam ətiqetləri, etika qaydaları ilə bağlı mühazirə vermək üçün Panamaya getmişdim. Və bu cür yatmağın İslamda bəyənilmədiyinə də insanlara dedim. Ancaq onlar sual verməyə başladılar. Axı niyə? Üz üstə yatmaq İslamda niyə bəyənilmir? Mənim isə həqiqətən buna verə biləcəyim bir cavabım yox idi. Amma mən onlara dedim: "Əgər Peyğəmbər sallallahu alayhi və sallam deyirsə ki, Allah bunu bəyənmir, o zaman sən bunu etməməlisən. Daha sonra oradan Qayana'ya uçdum. Orada da mühazirə verəcəktim. Təyyarədə Time dərgisini oxuyurdum. Dərginin həmən buraxılışı onurğa cərrahiyasındakı son yeniliklərdən bəhs edirdi. Yeni istehsal olunmuş tibbi cihazlar. Bu cihazlar vasitəsilə sürüşmüş və ya əzilmiş onurğa disklərinin necə müalicə edilməsi. Müxtəlif müalicə metodları İnsanların cərrahiyyə zamanı çəkilmiş onurğa şəkilləri və s. Bütün bunların sonunda isə həkimlər onurğa problemləri ilə bağlı tövsiyələrini qeyd etmişdilər. Siyahıdakı ilk yerdə olan tövsiyə bu cür idi. Üz üstə uzanmayın. Bəli, ilk tövsiyə bu cür idi. Daha sonra isə bunun səbəbləri izah olunurdu. Belə ki, onurğa çox ağır bir sistemdir. Sümük sistemidir. Bədəndəki ən ağrı çəkəsi olan hissədir. Onurğanın ön tərəfində yerləşən digər bütün hər şey isə çox yumşaqdır. Yumşaq toxumalar, yumşaq orqanlar, ciyyərlər, bağırsaq, mədə və s. Bütün bunlar hamısı yumşaqdır. Siz üz üstə yatdığınız zaman onurğa önə doğru bu orqanların üzərinə əyilir. Bunun nəticəsində də onurğa əyilməsi baş verir. Qoca insanların bəlləri əyri bir şəkildə gəzməklərinin səbəbi də budur. Bəli, həmin tövsiyələrin ən birincisi bu idi. Maşallah, bu çox önəmli bir kəşf idi. Mən bunu ilk dəfə 1981-ci ildə görmüşdüm. Elhamdülillah. Daha sonra mühazirələrimdə bu barədə məlumat verirdim artıq. Çünki insanlar artıq peyğəmbərin bu hədisindəki hikməti başa düşürdü. Axı kimtə səbir edə bilər ki, belə bir şey 1400 il öncə peyğəmbər deyəndə ki, üz üstə yatmayın, çünki Allah bunu sevmir. O dövrdəki müsəlmanlar bu əmrə dərhal tabe oldular. Baxmayaraq ki, onlar da bizim kimi üz üstə yatmağı sevirdi. Və bu 1400 il boyunca peyğəmbərin bu əmrinə tabe olan insanlar bunun faydalarını gördülər. Halbu ki bu insanlar bunun nə üçün belə olduğunu da bilmirdilər. Mənim deyəcəyim tək şey, məşallah. Bax biz də bucür yanaşmalıyıq. Allahın qadağalarına və sevmədiyi şeylərə. Həmin şeyləri tərk etmək bizim üçün daha xeyirlidir. Uzaq durmalıyıq. Çünki onda bir zərər vardır. Hətta biz bu zərərin nə olduğunu bilməsək belə. 1989-cu ildə Pressiya qəzetlərində başqa bir məqalə oxudum. Bu məqalədə isə alimlərin 1, 2 və 3 yaşlarında olan kiçik uşaqların başına gələn xüsusi bir problemlə bağlı olan araşdırmalarından bəhs olunurdu. Hansı ki, bu problem uşaqların beşikdə yatarkən ölmələri ilə bağlı idi. Bu hadisəyə beşik ölümü adını vermişdilər. Bəziləri buna qəfil ölüm sindromu da deyirdi. Bir sözlə fərqli adları var idi, ancaq bunun səbəbini tapa bilmirdilər. Nə üçün belə bir şeyin baş verdiyini izah edə bilmirdilər. Tibb sahəsində olan araşdırmacılar statistik araşdırmalar həyata keçirdilər. Övladları olan valideynlərlə əlaqə saxlanılırdı və onlardan məlumat əldə edilirdi. Bu məlumatlar da evdə olan ortamla bağlı idi. Məsələn uşaqları necə bir yataqda yatızdırırdılar, otaqların temperaturu neçə dərəcə aralığında dəyişir. Uşaqların yatması ilə bağlı hər cür məlumatları toplayırdılar. Çünki bu məlumatların içərisində uşaqların ölümünə səbəb olan təhlükəli faktorların olma ehtimalı var idi. Daha sonra bütün məlumatlar kompüterə daxil edildi. Məlumatlar arasında bağlılıqlar analiz edildi. Ortaya hansı nəticə çıxdı bəs? Yatarkən ölən uşaqlar üzüstə yatan uşaqlar idi. Bu ortaya çıxandan sonra İngiltərədə çox böyük bir xəbərdarlıq yayımlandı. Bütün qəzetlərin ilk səhifələrində bu xəbər paylaşıldı. Həkimlər artıq valideynlərə uşaqların üzüstə yatması ilə bağlı xəbərdarlıq edirdi. 7 il sonra, 1996-cı ildə bu kəşfdən və insanlara edilən xəbərdarlıqdan sonra yeni bir araşdırma edildi. Bu araşdırma də isə məlum oldu ki, bu 7 il boyunca qeyd olunan hadisə ilə bağlı uşaq ölümlərində 68% kimi böyük bir azalma baş vermişdi. Bu həqiqətən çox böyük bir göstəricidir. Yəni elhamdülillah. Bu da ayrı bir sübut idi. Bununla bağlı 1400 il öncə heç kimin bir fikri yox idi. Ax Allah nə üçün bu cür bir şey istəyirdi? Peyğəmbər sallallahu alayhi vəsəlləm hardan bilirdi ki, Allah bunu sevmir? Bəzən elə təsəvvür edir ki, peyğəmbər mən elə düşünürəm ki, Allahım bundan xoşu gəlmir. Qoy bu insana da bu cür deyim deyə düşünüb bu sözləri deyib, yox. Əsl olan budur ki, Allah bunu ona mələkləri vasitəsilə vəhy etmişdir. Həmin adam yerdə üz üstə uzanan zaman Allah bu cür yatmaq tərzini bəyənmədiyini Rəsuluna vəhy etmişdir. Allah Rəsuluna da bu vəhiyi insanlara çatdırmışdır. Bizim yanaşmamız da bu cür olmalıdır. Peyğəmbərin əmrlərinə bu cür yanaşmalıyıq. Çünki onun bizə göstərdiyi hər şeyin mütləq bir hikməti vardır.